Salam əziz şagirdlər, bu videoda sizlərə present simple-dan, yəni indiki qeyri-müəyyən zaman formasından danışacağım və onun haqqında məlumatlar verəcəm. Uşaqlar, öncəliklə adından başlayaq. The present simple tense və eyni zamanda the present indefinite tense. Bunların hər ikisi də tərcümə olaraq eynidir. Hər ikisinin də ingilis dilindən Azərbaycan dilinə tərcüməsi indiki qeyri-müəyyən zamandır. İndi isə keçək indiki qeyri-müəyyən zamanın düzəldilməsinə. Düzəldilməsi ən sadə zamanlardan biridir. Öncəliklə cümlənin əvvəlində mübtəda gəlir. Mübtədadan sonra isə əsas feil. Sonra isə tamamlıq gəlir. Tamamlıq. Məsələn, I go to school. I go to school. Mən məktəbə gedirəm. Ancaq mübtəda üçüncü şəxs mübtəda üçüncü şəxs olarsa, yəni nə deməkdir bu? Olarsa he, olarsa she, olarsa it. Ondan sonra gələn əsas feilin sonuna s, i, s artıracaq və sonra da tamamlıq gələcək. Tamamlıq. Məsələn, yazsam bura bir şey, feil sonuna əlavə eləyəcəm nə? Es. She goes to school. O məktəbə gedir. Ancaq burada uşaqlar. S-E-S bilirsiniz ki, cəm şəkilcisidir və buradakı S-E-S-i cəm şəkilcisi olan S ilə qarışdırmaq olmaz. Buradakı S-E-S cəm şəkilcisi deyil və cümlədə də tərcümə olunmur. Özünüz də fikir verin ki, mən deyirəm bunun tərcüməsini. O məktəbə gedir. Gördüyünüz kimi gedir dedim. Burada heç bir cəm şəkilçisi yoxdur. Sual və inkar formasını düzəltmək üçün do, does köməkçi feillərindən istifadə edilir. Konkret bir nümunə üstündən danışaq. Təsdiqdə bir neçə cümlə yazın. Təsdiq. Sonra inkar və sual. Okey. Təsdiqdə belə bir cümlə yazıram. You work. Sən işləyirsən. Bir də bura yazıram. She works. O işləyir. Öncəliklə sualı deyim. Sualda do və does əvvələ kəsəcək. Amma bəlli bir fərq var. Does köməkçi feilindən ancaq mübtəda üçüncü şəxsin təki olarsa istifadə edirik. Qalan bütün hallarda do köməkçi feilindən istifadə edəcəyik. Burada görürsünüz ki, burada she works-dür. Buradakı she üçüncü şəxsin təkindədir və sual verərkən
Yazacağız. Das. Sonra yazacağız she. Sonra da yazacağız work. Fərqi gördünüz. Təsdiqdə she works. Ancaq sualda isə she work oldu. Üçüncü şəxsin təkinində olarsa cümlə, yəni mübtədası üçüncü şəxsin təkinində olarsa, sualda feilin sonundakı es, is düşür. Bu qayda inkar üçün də keçərlidir. Məsələn, baxın, she yazıram. Does she does not work? Nə oldu? O işləmir. Və burada da gördüyünüz kimi feilin sonundakı s düşdü. Digər cümlənin inkar formasını və sual formasına baxaq. You da olacaq. You do not work. You do not work. Sən işləmirsən. Və eyni zamanda da sualda do keçir əvvələ. Yazıram ki, do you work? Tərcüməsi də belə olur ki, sən işləyirsən. İndi isə istədim sizləri qısa cavablarla tanış edim. Verilən suallarda qısa cavablarla cavablaya bilərsiniz. Məsələn, soruşulsa ki, do you work? Sən işləyirsən, deyə bilərsən ki, yes, I do. Yəni, bəli, mən işləyirəm və yaxud da no, I don't. Yəni, xeyr, işləmirəm mənasında olur. Sadəcə qısaltmalardır, qısa cavablardır. Buradakı don't, do not-dur elə. Yəni, sadəcə qısaldılmış formasıdır. She doesn't da elə. She does not-un qısaldılmasıdır. Bu da diqqətinizdə olsun. Uşaqlar, hal-hazırda indiki qeyri-müəyyən zamanı zaman zərflərini görürsünüz. Zaman zərfləri bir cümlənin zaman göstəricisidir. Yəni, zaman zərflərini gördükdə bir cümlədə bilirsiniz ki, bu cümlə hansı zamana aiddir. Və belə də danışa bilərik ki, zaman zərfləri zamanları bir-birindən fərqləndirən sözlərdir. Yəni, zaman zərfləri sayəsində siz zamanları ayıra bilərsiniz. Bu da indiki qeyri-müəyyən zamanın zamanlarının sadəcə bir hissəsidir. Ardını da yazacağım. Sadəcə bunları niyə öncəliklə yazdım? Çünki bunların digərlərinə fərqləri var. Belə ki, uşaqlar, bu gördüyünüz zaman zərfləri hamısı cümlədə əsas feildən əvvəl işlədilir. Cümlədə əsas feildən əvvəl işlədilir. Məsələn, I always get up, məsəl üçün, at 6 o'clock. Mən həmişə saat 6-da oyanıram. Gördüyünüz kimi, burada əsas feilimiz get up, oyanmaq feilidir və əsas feildən öncə isə zaman zərfi işlənib. Və bu qayda burada yazdığım
zaman zərflərinə aiddir. Məsələn, burada mən heç vaxt da yaza bilərdim, always yerinə, usual da yaza bilərdim, often da yaza bilərdim, rarely, hamısını yaza bilərdim. Bunların içindən sometimes ayıracağım. Bir qırmızıya alıram bunu. Çünki müasir ingilis dilində sometimes həm cümlənin əvvəlində, həm cümlənin ortasında, həm də cümlənin sonunda işlənilə bilir. Yəni bunu sizdən kimsə soruşmayacaq. Yəni sometimes cümlənin arasında işlənir. Sadəcə biləsiniz deyə dedim. Bu zaman zərfləri isə öncəki yazdıqlarımdan fərqli olaraq cümlənin ya axırında ya da əsasən ya əsasən axırında ya da əvvəlində işlənə bilir. Məsələn deyə bilərəm ki, every day I go to school. Və eyni zamanda deyə bilərəm ki, I go to school every day. Hər ikisi də düzgündür. Burada da qeyd etdiyim kimi bunların hər ikisi düzgündür. Çünki dediyim kimi every day, every year, every summer bunlar hamısı cümlənin əvvəlində də, cümlənin axırında da işlənə bilir. Və hər ikisində də tərcümə eyni cür olur. Mən hər gün məktəbə gedirəm. Uşaqlar, indiki qeyri-müəyyən zamanın düzəldilməsindən danışdıq. Sual və inkarından danışdıq. Hələ üstəgəl zaman zərflərindən də danışdıq. Bütün bunlara rəğmən bir dənə sual çıxır ortaya. Bəs indiki qeyri-müəyyən zamanı hansı vəziyyətlərdə, işlətmək olar? İndiki qeyri-müəyyən zamanı hansı vəziyyətlərdə işlətmək olar? Birincisi şualar. İndiki qeyri-müəyyən zamanı işlətmək olar. Adət, vərdiş halını almış hadisələrdə. Yəni nə deməkdir adət vərdiş halını almış hadisələrdə? Yəni ki uşaqlar, deyirsiniz ki ingilis dilində I wake up at 6 o'clock every day. Mən hər gün 6'da uyanıram. Bu adət vərdiş halını almış hadisədir. O bugün de 6'da uyanır. Sabah da 6'da uyanacaq. Birisi gün de 6'da uyanacaq. Bu adam yani buna vərdiş edir. Veyahut da I go to school every day. Mən hər gün məktəbə gedirəm. Mən bugün məktəbə getmişəm, dünən getmişəm, sabah da gedəcəm. Yəni bu vərdiş halına almış hadisələrdir. Bu hadisələr verilir ingilis dilində indiki qeyri-müəyyən zamanda. Sonra ikinci. İkinci deyirik ki, təbii faktlarda. Amma necə faktlarda? Konkret olaraq, məsələn, nümunə olaraq yazım. The sun rises in the east. Bu cümlənin tərcüməsi belədir. Güneş şərqdən ucalır, şərqdən qalxır. Bu dəyişilməz təbii bir faktdır. Dəyişilməz təbii faktlar indiki qeyri-müəyyən zamanda verilir. Ancaq diqqətli olun. Məsələn, küləyin əsməsi, nə bilim, dənizin dalğası, dəniz axır, çay axır. Bu tip
cümlelerin içi görünmeyen zamanda verilmiş. Bunlar tabii fakt hesap olunmuş. Sadece bu tip cümlelerde, faktlarda istifade olunur indiki görünmeyen zaman. Üçüncü hal ise şu hallar. Cədvəl və qrafiklərdə istifadə oluna bilər. Konkret olaraq desək. Məsələn, deyirsiniz ki, bizim dərsimiz saat 3-də başlayır. Our lesson begins at 3 o'clock. Bizim dərsimiz 3-də başlayır. Yəni konkret olaraq planlaşdırılan hərəkətlərdən deyə bilərik. Məsələn, desən ki, saat 3-də dərsimiz başlayır və yaxud da 8-də qurtarır. Nə bilim, saat 2-də kino başlayır. Bu tip hadisələrdən danışanda indiki qeyri-müəyyən zamanda istifadə edirik. İndiki qeyri-müəyyən zamanda geriyə bir şey qalır uşaqlar. İndiki qeyri-müəyyən zamanın məçulu. Məçul növün özü barədə ayrıca bir videoda danışacağım. Amma indi isə burada sadəcə strukturunu göstərim sizlərə. Qısaca bir D hərfi yazıram bura, yəni düzəldilməsi. Tamamlıq mübtəda funksiyasında qısaca funk yazıram, yəni tamamlıq mübtəda funksiyasında. Ondan sonra gəlir M R M R is. Sonra da gəlir participle 2, yəni qaydasız fiillərin üçüncü cərgəsi. Active yazıram bura. Bir də passive. Active, passive. Məsələn, yazıram active-də bir cümlə. Ali writes a letter. Ali məktub yazır. The letter is. Written is written is written by Ali. Burada bunu verə də bilərsiniz, verməyə də. Əli tərəfindən yazılmış məktub olaraq da tərcümə edilir. Və salam. İndiki qeyri-müəyyən zamandan bu videodan bu qədər uşaqlar. İzlədiyiniz üçün təşəkkürlər. Video izahların davamı üçün kanala abunə olun. Videonu da bəyənin. Tezlikle görüşene kadar uşaqlar. Sağ olun.